Azərbaycan gəmisi ilk səfərinə başa vuraraq Bakı limanına qayıdıb. Qazaxıstana səfər edən Azərbaycan gəmisi və əksinə Bakıya qayıtdı. Biz hal-hazırda Ələt limanındayıq. Gəmi səfərini uğurla başa vurdu və bu ümumiyyətlə səfərlə bağlı olaraq gəminin kapitanından biz müsahibə alacağıq. Gəminin kapitanı son hazırlıqlarla bağlı heyət üzvlərinə danışır və bir daha onun fikirlərini alacaq. Cənab kapitan, bir daha təbrik edirəm. Sağ olun. Bu uğurlu belə deyək, səfər münasibəti ilə, çünki istər heyət üzvləri, istərsə də ki, digər insanlar bütün bu məsələ barəsində ağız dolusu danışırlar. Sizcə səfər necə keçdi? Səfər çox uğurla yerinə yetirildi. Verilən sürət, verilən bütün xarakteristikalar özünü doğrultdu. Yükümüzü götürdük Quruq limanından doğma Azərbaycanımıza, Ələt limanına yükü indi boşaldacağıq. Hər şey öz qaydasında. Mən də bir gəmi kapitanı kimi heyətimlə bərabər bütün Azərbaycan xalqını təbrik edirəm. Uğurlarımız bol olsun. Unikal gəminin və onun peşəkar heyətini Bakı limanında ASKO-nun sədri Rauf Vəliyev qarşılayıb. Rauf Vəliyev Azərbaycan gəmisinin heyət üzvlərinə təşəkkürünü bildirib. Onların səfər təəssüratlarını öyrənib. Həmçinin gəmidə dənizçilər üçün yaradılan şəraitlə yaxından tanış olub. Gələcək səfərlərə dair öz tövsiyə və tapşırıqlarını verib. Doğrudan da bugün bizim Azərbaycan Xəzər Dəniz Gəmiçiliyinin kollektivi üçün çox əlamətlər bir gündür. Çünki Azərbaycan bərəsi, Azərbaycan Ropax tipli ilk gəmi ilk səfərindən dönür. Bu bizim üçün çox sevindirici bir haldır. Ona görə sevindirici haldır ki, vaxtilə biz Azərbaycan dənizçilərinin bəlkə də bəziləri üçün əl çatmaz bir arzusu ki, Azərbaycanda da yeni gəmilər tikilsin, yeni gəmilər inşa olunsun, o arzuları artıq həyata keçir. Bu da heç də təsadüfi bir məsələ deyil. Azərbaycan Respublikasının prezidenti, möhtərəm cənab prezidentimizin apardığı uzaq görən bir siyasətin artıq biz bəhrəsini, nəticələrini görürük. Bir neçə illər öncə bildiyiniz kimi belə bir gəmilərin Azərbaycanda inşa edilməsi üçün dövlət başçımız tərəfindən qərar qəbul olunmuşdur və çox qısa bir müddətdə 2010-cu ildə şəxsən cənab prezidentimizin iştirakı ilə belə bir zavodun təməli qoyulmuşdur və 2015-ci ildə istismara verilmişdir. Və bugün bu üzərində dayandığımız və ilk səfərini başa vuran Azərbaycan bərəsi nəinki Azərbaycanda, ümumiyyətlə Xəzərdə inşa olunan tarixdə ilk belə bir gəmidir ki, inşa olunur və biz də bir təkcə gəmiçiliyin kollektivi olaraq deyil, o cümlədən bir Azərbaycan vətəndaşı kimi qürur duyuruq, fəxr edirik ki, artıq biz Azərbaycanın milli gəmiçilik sənayesinin ilk bəhrəsini, ilk istehsalını görürük və məndə olan məlumata görə Qazaxıstana səfər edən bu gəminin həmin limana yaxınlaşan vaxtı da orada olan limançılar çox böyük təəccüblə bunu gözləyirdilər ki, yəni belə bir gəmi Azərbaycanda inşa edilsin, edilib və Azərbaycan adı ilə ilk səfərinə çıxıbdır. Mən ümid edirəm ki, dövlət başçımızın bizə verdiyi göstəriş və dəstəyə arxalanaraq biz bu prosesləri davam etdirəcəyik. Gələcəkdə gəmiçiliyin yeni gəmilərlə təmin olunması və yeni texnoloji imkanlara malik olan gəmilərin inşasını, yəni öz Azərbaycanımızda inşasını həyata keçirəcəyik. Qeyd edək ki, Azərbaycan gəmisi ASKO-nun sifarişi ilə Bakı gəmi qayırma zavodunda inşa olunan Ropax tipli ilk gəmi bərədir. Müasir standartlara uyğun inşa olunan gəmi bu ilin martında Prezident İlham Əliyev və 1-ci Vitse-Prezident Mehriban xanım Əliyevanın iştirakı ilə istismara verilib. Gəmi ilk səfərinə 7 may tarixində çıxıb. Növbəti səfər isə Türkmənistanın Türkmənbaşı limanına olacaq.